Hesab edin ki, Comte'in yaddaşı belə bir quruluşa malikdir. Yəni, belə bir oyuqlardan ibarətdir. Və bunların hər birinə klaster deyilir. Yəni, yazıram bir qırağda klaster. Məlumatlar kompüterin yaddaşına bu klasterlərə gəlib yerləşməklə yazılır. Səsim normal şəkildə gəlir sizə. Bəli, müəllim. Küçülü oldu, şübhəmi çəkdi lan. Fayllar gəlib bu klasterlərə yerləşir. Bir fayl gəlir. Yəni, bu yüzden bu klasterin tutumu da ki, məsələn, şərtindən asılı olaraq dəyişə bilər. Adətən 4 olur, amma yenə də şərtdə verilir. 4, 6, 8, 4'ü götürüb incəliyik. Fərz edək ki, bir dənə belə klasterimiz 4 kilobayt. 4 kilobaytı qeyd elədim bura. Hər hansı bir məlumat, 2 kilobaytlıq bir fayl gəlir kompüterin yaddaşını yerləşdirməyə, gəlib yerləşir bu klasterə. Klasterin tutumu 4 kilobaytdan, faylın tutumu 2 kilobayt. Məlum məsələdir ki, o fayl klasterin yarısını zəbt edir. Amma artıq bu klaster zanitdir. Yəni, o fayl yarımçıq da olsa, onu körləyib. Yəni, belə deyim, sən yeməyə sifariş verimsən, yarımçıq da yesən, sən o yeməyi yemiş sayılırsan. O yeməyin pulunu ödəyirsən. Bu fayl 2 kilobaytlıq fayl olsa da, o 4 kilobaytlıq yeri tutub. Və fayl diskdə fiziki olaraq 2 kilobayt olsa da, kompüter tərəfindən 4 kilobaytlıq fayl kimi qəbul edilir. Çünki 4 kilobaytı zəbt edib. Başqa bir nümunə. Oturacağın eni 1 metrdir. Sənin enin 40 santimetrdə olsa, sən o stolu tutursan. Sənin enin 10 santimetrdə olsa, sən o stolu tutursan. Sənin enin 95 santimetrdə olsa, o stolu tutursan. Və sənin yanına ikinci adam gəlib otura bilməz. Çünki o stol sənindir. Burada prinsip odur. Bir klasterə bir fayl yazıla bilər. Bir klasterin içine gəlib iki dənə fayl yerləşə bilməz. Başqa bir məsələ. Sən yekəpər bir adamsan, sənin enin 2 metr yarımdır. Onda belə çıxır ki, sənə neçə dənə klasteri verməlidirlər oturmağa? Necə olacaq onda? 3 dənə. 2 yarımdırsa, məlum, 2 kilobayt kimi götürürük de, 2 yarım kilobayt kimi 2 klası, yəni 8'dir. Yox, mən bayağı kilobayt məsələsini deyirəm ki, 1 metrdir oturacağın eyni, sənin eyni 2 metr yarımdır. Neçədən stulda oturmalısın? Ha, 3 dənə. 3 dənə. Sən 3 adamın yerini tutursan onda. Eyni ilə faylın həcmi böyük olarsa, məsələn, 14 kilobaytlıq fayl. Gəlir diskə yerləşdirilir. 4 kilobayta gəldi, yerləşdi bura. 4 kilobaytı tutdu buranı. Sonra 4 kilobaytaya gəldi, tutdu buranı. Sonra 4 kilobaytı gəldi, tutdu buranı. Neçə kilobaytı qaldı? 2 kilobaytı qaldı. 2 kilobaytı da gəldi, tutdu buranı. Nəticə itibarilə bu 14 kilobaytlıq fayl nə qədər yeri tutdu? 16 kilobayt. 4 dənə klaster. Klasteri zəbt elədiyi üçün yaddaşın 16 kilobaytını zəbt eləmiş sayıldı. Prinsip budur. Yəni bir sual verirəm. Bircə dəqiqə, bunu da deyim, verərsən. Başqa bir 12 kilobaytlıq fayl götürək. 12 kilobaytlıq fayl nə qədər yer tutacaq diskdə? 3 tam klaster tutacaq. 12 kilobayt elə yer tutacaq. Tam tamına yerləşir. Əlavə yer zat tələb eləmir də. Elə 3 dənə yeri oturur. Ona görə də elə 12 kilobayt olaraq da zəbt olunacaq. Deməli, biz burada nə gördük? Əgər faylın həcmi bu klasterin tutumunu
bizim misalda 4'ə tam bölünürsə, o artıq yer tutmur. 12 kilobayt idi, tam bölündü ayrı-ayrı xanalara. Ona görə də 3 dənə, yəni 12 kilobayt oldu. Özü nə qədər tutduğu yerdə o qədər. Amma 14 kilobaytlıq fayl 4'ə tam bölünmədiyi üçün onun qalığı da əmələ gəldi deyə 16 olmuş oldu. Yəni o tamamlanır bölünən ədədə. 2 kilobayt idi, amma 4 tutdu. İndi bayaqki misalda da ...17 kilobaytlıq fayl gəlir 4 kilobaytlıq klasterlərə yerləşir. 17 kilobaytlıq fayl necə yerləşir şeydə, cədvəldə? Onun 4 dənəsi... Bir dəqiqə. 4 dənəsi gəlir bura yerləşir. 4 dənəsi, yəni 4 kilobaytı bura yerləşir. 4 kilobaytı bura yerləşir. 4 kilobaytı bura yerləşir. 4 qalan hissəsi də bu klasterə yerləşir. Gəlir 12 kilobaytlı, 11 kilobaytlı başqa bir fayl, nə bilim bir mətn faylı. Onun tərkib hissələri belə yerləşdirilir. Bir hissəsi bura, bir hissəsi bura, bir hissəsi bura. Hələ ki, iki dənə fayl yazmışam yaddaşa, belə bir qarşılıq yarandı. Siz təsəvvürləyin ki, bu cədvəl tam ağzına kimi fayllarla dolu olsa və hamısı belə qarışıq şəkildə yerləşsə, Windows götürüb qırmızı faylı tapıb açmaqdan ötürü, görün nə qədər işləməlidir, başlayacaq fırlanmağa, fikirləşməyə, 2 saada ki, mən o qırmızıları tapım, yığım öz beynimdə bir yerə, sonra açım, verim istifadəçi ekrana. Gör, necə zülümlü bir işdir. Ona görə, diskdə fayllar çoxaldıqda başlayır ləngimə getməyə. Hansı fayla müraciət edirsin, o başlayır 2 saat o fayla açmağa. Səbəb odur ki, faylların tərkib hissələr bu şəkildə bir-birinə qarışıb. Bunu aradan, yəni bu prosesə, bu əməliyyat, proses adlanır fragmentləşmə, fragmentasiya hadisəsi. Bunu aradan qaldırmaq üçün defragmentləyicidən istifadə olunur. Disk defragmentərdən. Disk defragmentər nə edir? Bu qırmızı olanları gəlib toparlayır bir qırağa. Yəni bir qırağdan götürüb yığır bunları. Sən otur burada. Sarıları götürüb bir qırağdan yığır. Yaşılları götürüb bir qırağdan. Yəni, faylın dağılmış, səpələnmiş hissələrini yanaşı klasterlərə yazır. Hansı sizcə daha səliqəli olar? Faylların bu şəkildə qarışıq olması daha rahat olar Windows üçün faylı tapıb oxumağa, yoxsa belə yazılsa daha sürətli baş verər fayla müraciət eləməyə? Hansı daha sürətli olar? Təbii ki, belə. Təbii ki, belə. Yəni, ona görə deyirlər ki, disk defragmentir diskin işini optimallaşdırır. Belə optimallaşdırır. Səpələnmiş hissələri yanaşı klasterlərə yerləşdirərək optimallaşdırır.